Maraqlıdır. Burada dediyimiz kimi Dəniz xanım var, danışacaq gedişatda, vəkili ilə gələcək, ölümlə hədələndiyini bildirir və çarəsiz formada gəl danış kriminal layihəsinə üz tutub. Onun bu dəqiq istəyi onun təhlükəsizliyi ilə bağlıdır və biraz əvvəl reklam arasında söhbət elədik, verilişdən öncə də bir 5 dəqiqə söhbət elədik. Müəyyən səs yazılar var həkimlərlə bağlı və deyir, həm canım gedir, həm pulum gedib. Bir nəfər həbs olunub bu işdə, digər adam isə belə deyək, azadlıqdadır və iddialar ona məxsusdur, danışacaq gedişatda. Özü də müğənnilərdəndir, müğənni olub sonradan, əvvəl müğənni olmayıb. Əvvəl nə işləmişsiniz? Mikrofona bir deyin görüm. Elə qoy, aqsaqal desin görə əvvəllər. O da müğənni olub deyəsən. Aqsaqal da müğənni olub deyəsən. Aqsaqal, aqsaqal. Hər birinizi salamlayıram. Əvvəl suallarıma cavab verin, Dəniz xanım. Nə işləmişsiniz əvvəl? Əvvəl dövlət sahəsində çalışmışam. Həmin şəxslər məndən iş yoldaşı oldu. Nə oldu, birdən-birə müğənni oldunuz? Ürəyimdə ciddi problemlər oldu. Artıq 6 ildir ki, mən hüquq mühafizə orqanlarından qurtara bilmirəm. Müğənni olmaq üçün hüquq mühafizə orqanlarından kimi lazımdır? Yox, mənim yaşadığım problemlər mənim səhhətimdə ciddi problemlər yaratdı ki, mən yataq xəstəsinə oldum, təngi nəfəsi filan. Yəni, Türkiyədə doktor mənə şux həyat, musiqili... Üzürsəm, estetik əməliyyatlar sizə onu yaşadınız? Xeyr, xeyr, xeyr. Estetik əməliyyat var? Siz necə ayrısınız? Bunu, Allahın dostu. Ayıra bilən var, mən ayıra bilmirəm də. Gözə Göçə xanım deyə, Dəniz xanım da həqiqətən o qədər əməliyyat edirlər ki, o qədər müğənnilərimizin əsələtini edirlər. Nəyi var ki əməliyyat? Çox əməliyyat edirlər. Doğrudan deyirsiniz. Bəli, bəli, bunun əməliyyatı keçirmişim. Bir dəqiqə, yaxşı durmuram, durmuram, dəyişməyin. Yəni, doğrudan, zarafat bir yana, mən Dəniz xan... Əməliyyatlar daha çox keçirilir, təkcə bölünün əməliyyat yox. Yox, axır zamanlar doktor, deyirəm ki... Gözəl xanımdır. Bəli, siz o ki, dediyiniz simptomlar sizdə var, siz gərgin olduğunuzda görə nəsə provokatoru panik atakalar başlayıb. Var, var, məndə ölüm qapısıdır. Yəni, siz dediyiniz simptomlar sizdə panik atakalar başlayıb və siz həmən mühitdə qalıb və yaşaya bilmirdiniz. Bəli. Sadəcə nəsə həyatınıza dəyişiklik eləmək istəyirdiniz ki, bu problemlərdən uzaq olasın. Ondan sonra da oturduz, akazovica, mənim səsim var imiş, mənim xəbərim yox idi, səs açıldı, dəstəkləyirəm. Amma məncə kimlə əməliyyat olunur ki, şəxsi işidir. Yox, indi bir söz deyəm, yox, şəxsi, yox, o pisliyyətdən demədi. Mən deyirəm, gözəl Göçə xanımdır, yəni deyirəm, müğənnilərimizin bu dəqiqə hamısı o qədər əməliyyat elətdir ki, seçməyəm bu ki, bu müğənnilər çox deyirlər. Valla, biri var, indi ad çəkməyək, özdə status olan xanımdır, gülə bilmir. Sadəcə hansı həkimin yanına düşüb, dozanı çox eləyirlər. Rəşiyotu götürmək. Oxşuyurlar, hamısı da bir-birinə oxşuyur. Bu VQD-si yox, hər birinə Allah canı sağ eləsin. Azərbaycan qızlarımız bizim çox gözəldir. Və gözəl xanım görəndə şəxsən mən sevinirəm. O, mən ayıra bilmək. Amma, deməyəcəm, iki dövlət müəssisəsində getmişdim. Bir də Tarqovda gəzən zaman qızlar hamısı bir-birinə oxşuyur. Seçmək olmur ki, bu afərindir, bu mehribandır, bu zülfiyyədir. Afərin? Məsəl üçündür. Bilirsiniz nəyə görə? Seçmək olmur qızları. Nəyə görə? İlk başlayan, bırın eləyən həkim hamısı çoxsa onun tələbələri olur. O da eyni formada eləyir, hamısı şanlar eləyir. Təbii ki, gözəllik dünyanı gözəllik ilas edəcək, belə deyirlər. İraqə xam. Mən bir dəqiqə üzr istəyirəm. Amma bir şey eləyin ki, siz deyirsiniz gözəllikdə. Ətrafda gözəl insanlar, onda adam. Bu da görüb dəyəm, ətrafımda ancaq gözəllər saxlayıram. O vaxtı mən işləməyə də həvəsim çox alır. Ooo, bu da mənim doktorum. Gözəl insanlar olsun. Dünyanı gözəllik xilas edəcəm. Bəli, yaman xilas elədi. O negatif var ki ətrafımızda, o negatifi ancaq gözəllikdə... Bir dəfə Baku Center-də sərgi idi, Mərkəz Asiya ölkələrinin. Deməli, bir Çinlidən, bir dəfə demişəm bu barədə efirdə məlumat, müsahibə götürürəm, tərcümə edirlər. Neysə, gəldi, çıxdıq, mənim də çənəm qızışdı, bilirsiniz də. Gəlir də, keçir tarix, oradan gəlir Asiya, oradan boyunlarına qoyuram ki, siz bizim ölkədən gəlib keçmişsiniz və s. keçir itə haralara kimi. Neysə, söhbət maraqlı bir yerində dedi ki, mənə çox maraqlıdır, indi onun tərcüməçisi deyir də, siz bir-birinizi necə ayırırsınız, mənə deyir. Dedim, o sualı biz sizə veririk ki, siz bir-birinizi necə ayırırsınız. Biz tura çıxmışdıq da, Rusiyyətdən də bax, köhdə SSR-dən olan insanlar idi. Bu bizə qidimiz axıda deyik, mənə çətində axıda siz çoxsuz, siz hamımız bir-birinizə oxşuyursunuz. Görsünüz. Qayıtdım, dedim ki,
siz Uskaqvazo var, biz el ayrı bilir. Deyir, siz hamız bir-birinizi oxşuyursunuz, biz ayrı bilir. Onlar da metna. Kimisi eləyəndə şəkilini çəkirlər, göndərirlər ki, şəkillə baxırlar ki, o da o deyil. İndi Ramal niyə ilişdi bu kızın, bu xanımın, çünki bu xanımın gözəlliyinə? Düşmən eləmirəm, sadəcə necə ayırdın onu, nəyinə fikir verdin, necə fikir verdin? Gözəl Göyçə xanımdır, baxanda mı hiss olunurdu? Amil, ən əsası odur ki, gözəl boyu var, səhnəmizin leylisi də ola bilər, ən əsası odur. Amma bir dənə tövsiyəm var, həyatda nə populyar, Nə yeni çıxan bir gənclə, ya yaşlı nəslin nümayəndəsilə duet oxuma. Oxurdun, yatdın. Gözəlliyindən də istifadə edəcəklər, səmimiyyətindən də istifadə edəcəklər. Sənə öyrədilmiş adamlar da göndərəcəklər ki, sənlə duet oxusun səni yatırtmaq üçün. Beyninlə qərar ver, ürəyinlə qərar ver. Maraqlı, maraqlı təklifdir, amma sualım yarımçıq qaldı. Alim mənim elə dedi ki, elə bir nəsə yanıqdı, elə bir haçansı ümidlərim vardı, sınmış ümidlər kimi davranışdı. Yox, yəni mən belə xanım gözəl müğənnilər səhniyə gəlir. Səndə alınmadı, o da bəkdir ki, hamı da alınmadı. Yox, mən müğənni deyiləm, sadəcə olaraq doktor onu deyirəm ki, O qədər belə gözəl müğənnilər, öyrədilmiş adamlar, düet ortaqları tərəfindən Məhv olunub, silib kimlərinsə göstərişi və tapışırıq əsasını. Aydın, nəyə qulaq asın, ürəyim partladı. Gözəl qadınlar çoxdur. Bəli. Amma siz fikri verin, geyminə, nətər padboqonu, gözünə, rənginə. Təbii saçları var, sünyon deyil. Onu da ayıra bilirsiniz, təbii deyil. 30 ildir müğənnilər nə işləyir? Təbii saçlardır onlar, yəni deyirlər. Mən bilmirəm, yəni necə ayrılırlar ona? 3 ildir mən artıq bu sənətdəyim. Bu soruşum, deyirsən ki, xəstə oldum, asma tapdım, müğənni oldum. Amma əvvəl oxumamışsan da, necə oldu bu səs dəyişdi? Övladınız var? Allah saxlasın. Ayrılmışsınız hər halda. Eşq olsun. Bir dəqiqə, hələli mikrofon verin, üç ildən davam edirik, üzr istəyirəm. Üç ildir. Üç ildir də mən səhnədəyəm. Heç vaxt nə həyat tərzimi, nə əxlaqımı, nə televiziya çıxışımı, nə ailə tədbirlərində. Heç vaxt mən özümü dəyişmədim, reytingə qurban vermədim. Hər zaman xalqın mənəviyyatımıza, dəyərlərimizə diqqətlə yanaşdım və onu qoruyub saxladım. Bu sferaya gələndə də mən biraz problemlər yaşadım, düzdür, mənə uyğun olmayan insanlarla. Hər bir sahənin öz çətinliyi vardır, bu qaçırılmazdır. Amma mən dövlət sahəsində daha rəsmi insanları gördüyüm, daha xoşbəxt olurdum. Çünki biz, baxın, hər şey rəsmiyyətdən başlayır. İlk anadan dünyaya gələndə, xəstəxanadan, qeydiyyatdan, rəsmiyyətdən, qanunumuzdan biz qanuna müraciət edirik. Mənim iş yoldaşlarımdan yaranan mübahisə və bu problem mənim saflığımdan irəli gəlib ki, onların çətin günündə mən onlara qapı açmışam, evimdə olan maddiyyatımdan dəstək olmuşam. Amma olmamışam ki, mən şəhərə düşüm. Mən olmamışam ki, mən eləmədiyim cinayəti ittihamını daşıyam. Bax, indi bir sual verəcəm, davam edəcək. Hansı cinayətdə sizin günahlandırırlar, deyirsiniz? Saxta sənədlərlə. Pensiya düzəltmək. Bəli. Özləri dövlətə milyonlarla zərər vururlar bugün. İndi bugün bu sirləri açacaq, danışacaq. Dəniz xanım deyir ki, mənim iş yoldaşlarım özləri saxta pensiyalar düzəldirdi. Necə ki, artıq nazirlik dəyişdi və bu reytlər keçirildi, bilirsiniz, nə qədər insan həbs olundu. Və atıblar iddiası belədir Dəniz xanımın üstünə. Amma Dəniz xanım mübarizəni aparıb və o üstünə şər atdığı adam özü həbs olunub. Lakin biri, belə deyək, qalıb, iddiası belədir. İndi də deyir ki, o da indi məni ölümlə hədələyir. Gecəm yox, gündüzüm yox. Dünən gecə bizim qaynaq xəttə yazıb, biz baxmamışıq. Səhər saatlarında əməkdaşımız Lalə qulaq asır, hətta videoları göstərdi. Mənə ağlaya-ağlaya səs atıb bizə ki, Amil bəyə deyin. Bəs mən bilir ki, indi bizdə də bir yəcənə kriminallahiyyə. Bəs belədir vəziyyət. Təbii ki, Dəniz xanıma indi başlar-başlamaz deyirəm ki, onun məsələsi ilə bağlı, hüquq mühafizə orqanlarına, öz adımızdan müraciət edəcək iddialarınızla bağlı. Amma indidən deyirik ki, danışacağımız o mühüm məqamların iddiaları sizə məxsusdur və bunu dərk edərək danışın. Daha deyirik, Dəniz Əsədova da studiyamızdadır. Son zamanların elə əsas sosial mediyada çox paylaşılan mahnıları var və o Mehbarə adlı xanımdan həkimdir.
Bəli, bəli. Hələ suallarıma cavab verin, çünki indi biz keçid edəcəyik, digər mövzuya qayıdacağıq və iddiası ona qarşı deyir, o məni ölümlə hədələyir, elə başlığa da çıxartmışıq. Və bu necə? Həbsə saldıracaqlar məni bu yaxınlarda. Barəmdə cinayət işi ayrılır, korrupsiya idarəsində məsuliyyətə cəlb olunur. Hətta bunu mən Rafiq Fəndiyarovun məhkəməsində vəkil də dedi, halbuki mən zərər çəkmişəm. Baş prokurorun İndi vəkilin gəlməli, biz ona görə gözləyirəm ki, o sənədlərə baxım tam vəkillə bərabər. Hər halda onların da mən dövlətimdən kömək istəyirəm. Mənim həyatım təhlükədədir. Mən getdiyim tədbirləri il yarımda səhifəmdə paylaşa bilmirəm. Toy sahiblərinə, ev sahiblərinə problem yaradır. Mənim barəmdə çox Azərbaycanda xoşa gəlməz sözlər. Gah deyirlər dələduzdur, gah deyirlər Amir bəy, biz reklam arasında baxdıq, xanımın əlində o qədər faktlar var ki, bu faktları araşdırsanız. Çox rüşvətlə bağlı mənim, milyonlarla dövlətə hər ay dəyən zərərlərin sübutları var məndə. Mən dövlətimizin xahiş edirəm, məni nəzarətə götürüb kömək eləməsin. Burada olacaq və iddia da eləyir ki, hər zaman biz demişik, valla biz hüquq mühafizə orqanlarına da müraciət eləyəndə də məlumatları veririk. Amma bir zəngimiz qəbul olunsun və yer gəlmişdə Daxili İşlər Nazirliyindən bir məlumatımız olacaq elə sizin işlə bağlı. Verəm mikrofonu Alim bəyə. Buyurun. Alim dayıya verək.